Ha, axırda tapdım ha. Qələm çıxdı aşağıya. Salam əziz dostlar, salamlayıram hər birinizi. Xoş gördük. Bu gün tam fərqli bir amplada sizi salamlayıram çünki çox gözəl bir video çəkəcəyik. Əlimdəkilər nədir? Bu qırmızı flomasterdir, bu da qara flomasterdir. Bunun indi nə üçün istifadə edəcəyik, biz sizə göstərəcəyik. Bizə göstərəcəyimiz hər nədirsə, onun üçün lazım olan bir dənə borcam qab lazım. Hansı ki, belə şəffaf bir qabdır, əziz dostlar. Şəffaf qabdır, indi yaxından da çəksin operatorumuz. Bir dənə borcam, borcam. Borcam lazım, mən də ilk dəfə tanış oldum bu deməli, əşyanın adı ilə borc. 2, 3, 4 Ayağında kundura Ölürəm ben doya doya Ölürəm ben doya doya Rəhmətli Şabanı çox keçə bilmirdim. Səsini də burada eho verər dostlar. Ona görə bu mahnını oxudum. Amma biz bunu oxumaq üçün yox, məhz bunun içində su var əziz dostlar. Bu su qabında deməli təbii ki su olacaq, başqa nə olacaq? Biz bunu tökəcəyik, bax bunun içərisində. Amma niyə? Bunu birazdan görəcəksiniz. İndi bizə lazımdır qırmızı və qara flomasterlər. Biz burada yazı yazacağıq. Gəlin nə yazaq bura? Misal üçün nə yazaq, nə yazaq? Elə ilkin olaraq biz gəlin Show TV sözünü yazaq. Bu sizə göstərəcəyimiz şeyi reallaşdıraq, daha sonra bir dənə böyük, kocaman bir ürək kocaman bir ürək bura çəkəcəyik. Daha sonra onu da amma belə bir şey var, Show TV-ni biz kağıza hopurub götürəcəyik ki, xatirə saxlayaq, əziz dostlar. Davam edirik. İndi isə biz bura qabımızı təmizləyək. Show TV sözünü yazaq. Dostlar, indi biz bura Show TV sözü yazacağıq. İndi çoxları deyir ki, ha, burada nə var ki? Nə özəllik var burada axı? Bunu yazanda nə olacaq ki? Gəlin bir dənə quyruq qoyaq bura. Çünki əziz dostlar, biz bunu yazacağıq və buna xüsusi effekt verəcəyi çox qəşəng. Daha sonra indi qırmızı plomasterlə də gəlin biraz fərqlilik eləyək. Buranı da qırmızı eləyək əziz dostlar. Biz bunu tam rəhləyib bitirdikdən sonra içinə su tökəcəyik. Bəli, səhv eşitmədiniz. Su tökəcəyik içərisinə. Daha sonra bu yazı normal halda dağılmalıdır. Amma görəcəksiniz ki, həqiqətən də dağılmır. Çox maraqlı bir effekt alınacaq həqiqətən. Baxın. İndi əziz dostlar, biz bunu əgər birləşdirməsək belə, birləşdirməsək bu daha sonra dağılır. Ona görə də biz bir dənə belə bir qənət çəkəlim. Baxın, uzun bir qənət çəkəliyim. Əziz dostlar, gördüyünüz kimi deməli, çox az bir işimiz qalıb, tamamlanıb deməli olar ki, demək olar ki, tamamlanıbdır. Belə bir şeydir. Bu quruması deməli yarım saniyə və necə deyərlər, bir dəqiqə də çəkər. Yəni normal halda bir dəqiqə gözləyin. Çünki suyu tökəndə daha yaxşı suyun üzərinə çıxsın. Çox maraqlı çıxacaq həqiqətən də. Sizin də xoşunuza gələcək. Aha, indi gözləyək qurusun. A, bu bir dəqiqə nə uzun çəkdi. Əziz dostlar, hazırdır demək olar ki, baxın. Maraqlıdır həqiqətən. Bax, bax. İndi kameraman yaxınlaşsın. Gəlsin mənim yanıma. Gəl, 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 yaxınlaş. Biz çünki suyu tökəcəyik, əziz dostlar. Bax, bu krafinlə suyu tökəcəyik. Baxın. Amma çox ehmalca, çox yavaşca bu suyu tökməliyik biz bura. Çünki mən yavaş deyirəm, özüm möhkəm tökürəm, əziz dostlar. Yavaş tökə tökə, tamamilə onun suyun üzərinə
çıxacağını görəcəksiniz dostlar. Amma heç tələsmədən hər tərəfə eyni qaydada suyu tökməliyik. Son aşamada isə daha güclü şəkildə suyu tökməliyiz dostlar. Baxın, necə suyun üzərinə çıxdı. Baxın. İndi təzəndən onlar öz əvvəlki qaydasına düzələcəyiz dostlar. Baxın. Görün necə maraqlıdır. İndi mənim bunu... Aha, o getdi əz dostlar. O getdi. Qoymayın. Onu gətirin bura. Bəli. Əz dostlar, əlimizlə biz burada indi görkəm verək. Qayıtsın öz yerinə. Orxan, hara gəlsin, ay Orxan. Baxın, əz dostlar. Tamamilə suyun üzərdir. İndi tam yaxından çək. Dostlar, necə maraqlı alınıb həqiqətən də, baxın. Suyun üzərində üzür. Bu anı ölümsüzləşdirmək üçün bir dənə bizə ağ kağız lazımdır. İndi onu biz qayçı ilə kəsdik. İndi hop, yapışdıracaq belə. İndi görək, bu hazırladığımız kompozisiya bu kağızın üzərinə hopacaq mı? Əziz dostlar, biz deməli son burada tamamlama işləri görək ki, tam yaxşı yapışsın, ölümsüzləşsin. Bu Orxan yenə də gəlir, çoluqluq eləyir burada. Bəli, görək necə alınacaq. İndi götürmək lazımdır. Baxın, necə eybəcər bir şey çıxartdım burada. Çox bərbat. Bunu da özü bir xatirədir, əziz dostlar. Əziz dostlar, indi isə biz ürək çəkəcəyik. Görək, bu ürək məsələsində daha da başarılı ola biləcəyimi. Çünki mən istəyirəm ki, xatirə olaraq bu videodan saxlayım. Məhz bu kağızın üzərinə hopmasını istəyirəm həmin ürəyin. Ona görə də gəlin çəkilişə başlayaq. Bir dənə ekskluziv bir ürək çəkək. Baxın. Amma bizim bu plamasterin keyfiyyəti özün doğruldurmu, yoxsa doğrultmurmu? İndi biz onu ilərləyən dəqiqələrdə biləcəyik. Amma rəngi məncə solğundur. Gəlin ilk öncə belə qoyaq. Aha, yox, solğun deyilmiş, ey sən demə. Stolun süfrəsi öldürülmüş bunun rəngi. Baxın, əziz dostlar. İndi biz qara plamasterlə gəlin belə bir görünüş aldıraq, maraqlı çıxsın. Əziz dostlar, indi çəkmişik, gözləyirik qurusun. Üfürək. Üstünə tük qoymuşdu, əziz dostlar. Deməli, bu plamasterin tərkibində elə maddə var ki, şəffaf deməli, qaba çəkdikdə, əgər su görərsə, o həmən suyun üzərinə çıxa bilir. Yəni, belə bir maddəyə malikdir məhz bu plamasterin tərkibindəki kimyəvi maddələr. Yəqin ki, qurudu. İndi biz bunu, kağızı götürək. Çünki biz bu kağızı istifadə edirik. Yavaş-yavaş biz bunu tökəyəz dostlar. Diqqət ekrana. Qara getdi. Baxın, qara necə etibarsız çıxdı, əziz dostlar. Amma qırmızı çəkdiyimiz öz yerindədir. Özü də çıxdı. Gəlin onu biraz gətirək ortaya sarı. Ürəyimizi gətirək ortaya sarı, əziz dostlar. Ürək gələcəkmi? Əslində, mən qaranı çəkmişdim ki, ürəyin özün qorusun. Çəkdiyimiz o qırmızı ürəyi qorusun. Məhz o xüsusiyyəti daşıyırdı, elə o da qorudu. Baxın. İndi bizim ürəyimizin çox maraqlı bir emblema salındı, əziz dostlar. Sadəcə bir tərəfində qısa bir qara hakimdir. O da o deməkdir ki, bu ürə
bu ürək çox sevibdi. Biraz deməli çox çəkibdi sevgidən. Ona görə də onun bir tərəfi qaradır yəni. Ola bilsin ki sevgilisindən da ayrılıb bu ürək. Yəni ona görə çox çəkibdi. Əziz dostlar, indi gəlin bunu da götürək. Baxın gör necə götürmək mümkün olur bunu əziz dostlar. Baxın. Təmizləndi. Həmən suyun suyun heç bir xəlal yetirmir məhz bu maddələr. Həmən siz onu əlinizdə götürə bilərsiniz. İndi görək biz eyni başarıyla gəlin belə deyək. Bunu belə əyək burasın. Onsa bizə lazım olan hissəsi bazı olacaq. Mən bunu rahat götürəm. Necə götürəm ay sözlər? Həyəcan. Həyəcan. Birisiz ki birincidə eləyə bilmədi yəz dostlar. Birincidə alınmadı. Amma görək ikincidə bu dəfə inanıram ki başarılı olacaq. Yaxınlaşsın kamera. Vay, bacardım əziz dostlar. Həqiqətən də bacardım, baxın. Necə maraqlıdır, necə gözəl. Bu da bir xatirə qaldı bugünkü videomuzdan. Həqiqətən də çox sevindim ki bu aldıra bildim bu dəfə bunu. Doğrudan da halal olsun. Show TV ailəsinə halal olsun həqiqətən də. Əziz tamaşaçılarım, sizə halal olsun. Bunu bir xatirə olaraq məhz bu videodan saxlayacağıq. Birinci biz bu ürəyi plomastirlə şəffaf qabın içərisinə çəkdi. Daha sonra su tökdü, suyun üzərinə çıxdı və daha sonra biz sanki bir rəssam kimi götürdük, neynədik. Bunu kağızın üzərinə həkk elədik, ömürlük bizimlə qalacaq. Təşəkkür edirəm mənimlə birlikdə oldunuz. Çox sağ olun ki bizim bu videomuzu izlədiniz. Siz də evdə bu videonu həyata keçin. İnanın çox maraqlıdır. Həqiqətən adama deməli ruh yüksəkliyi gətirən bir hansı ki bu əməliyyatı biz həyata keçirdik. Siz də keçirin. Doğrudan da çox əyləncəcəksiniz yaxınlarınızla birlikdə. İnanıram ki siz də artıq başladınız ki bu ürəyi çəkib yoxlamağa ki görək biz də bazara biləcəyik bu xaşirinə kimi. Mən birincidə bazara bilmədim amma ikincidə zənnimcə çox gözəl alındı. Təşəkkürlər sizə. Öpürəm başqa bir gözəl videoda görüşmək ümidilə. Çox sağ olun. Ən maraqlı görüntüləri izləyib ölkə gündəmindən məlumatlar əldə etmək istəyirsinizsə, Orxan Şirinli TV yazıb abunə olaraq bildiriş butonuna basmağı unutmayın.